Əziz tələbələr, hörmətli Adao TV izləyiciləri, hər birinizi salamlayıram. Mən Ümumi Əkinçilik Genetika Seleksiya Kafedrasının assistenti Orucova Rəmaliyə Nabilqızı. Bugünkü mövzum arpa və tritikalin növlərlə tanışlıq, növ müxtəliflik və sort əlamətləridir. Mövzumuzun planı arpa sümbülü və onun quruluşu, arpanın yarım növlərinin təsviri, arpanın növ müxtəliflik əlamətləri, arpanın əsas sort əlamətləri və sortlarının təsviri, tritikaliya və növləri, tritikaliyanın sortları. Mövzunu daha dərindən mənimsəmək üçün Qurbanov kənd təsərrüfat bitkilərinin seleksiyası və toxumçuluğu, Qurbanov və İbrahimov seleksiya və toxumçuluq, Seydəliyev genetika seleksiya toxumçuluq və digər ədəbiyyatlardan həmçinin internet vasitələrindən istifadə edə bilərsiniz. Mövzumuza giriş arpadan başlayırıq. Arpa əhəmiyyətli dənli taxıl bitkisi olmaqla ərzaq, dənli yem, yarmalıq və texniki məqsədlər üçün becərilir. Dənlin tərkibində 7-14% zülal, 7.14% zülal, 5.5% selluloza, 65% nişasta, 2.1% yağ, 1.3% su, 2.8% kül olur. Dəninin 1 kilogramı 1.2 yem vahidinə bərabərdir. Arpa dəninin bütün kənd təsərrüfatı heyvanları üçün konsentratlı yemdir. Arpanın insanlara qədimdən daş dövründən məlumdur. Bizim eradan 4-5 milyon il əvvəl yalnız ərzaq məqsədi üçün becərilirdi. Arpanın bioloji xüsusiyyətləri onun müxtəlif iqlim şəraitini becərməyinə imkan verir. Ona görə də bu bitki dünyada geniş yayılmışdır. Payızlıq buğdaya nisbətən zəif olur. Ancaq məhsuldarlığına görə payızlıq arpanın məhsuldarlığı yazlıq arpadan daha çoxdur. Qışa davamlılığına, şaxtaya davamlılığına görə payızlıq buğdadan geri qalsa da, payızlıq arpadan məhsulu daha çox olur. Arpa hordium cinsinə aiddir. Cücərçi tüstü vari, yaxud zümrüdü yaşıl rənglidir. Yarpağının dilçələri iri, formasına görə isə buğda yarpaqların dilçəsinə oxşardır. Ancaq qulaqçıqları çox iri olduğu üçün, dənləri iri olduğu üçün, enli olduğu üçün biri digərinin üzərinə keçir. Çiçək qrupu sümbüldür, buğdada olduğu kimi gövdəsi buğumlardan ibarət boş samandır. Arpada bir buğumda 3 sümbülcük yerləşir, hər sümbülcük bir çiçəkdən ibarətdir. Hər çiçək də öz növbəsində 3 erkəcik bir dişicikdən təşkil olunmuşdur. Xromosom sayı 2-yə bərabərdir, 14-dür. Qılçıqlı və qılçıqsız formaları, pərdəli və çılpaq dənli formaları vardır. Qılçıqsızlarda qılçıq ya heç olmur, yaxud da onun üzərini pər əvəz edir. Öz-özünə tozlayan bitkidir, ancaq çarpaz da tozlana bilir. Çox vaxt tozlanma qapalı formada gedir. Burada arpanın gövdəsinin kök sistemi saçaqlıdır. Gövdəsini görürük, boş buğumlardan ibarətdir. Arpanın quruluşu dedik, bir buğumda 3 sümbülcükdən ibarətdir. Yuxarıda da şəkildə göründüyü kimi hər sümbülcük öz növbəsində bir çiçəkdən, 3 erkəcik bir dişicikdən təşkil olunmuşdur. Buğdada biz qeyd etmişdik ki, sümbülcük pulcuqları iri olur, tili dişi çiyin olur. Arpada isə sümbülcük pulcuqları çox xırda, ensiz lansetvari formada olur. Bu şəkildə gördüyümüz xırda, qılçığa bənzər çıxıntılar arpanın sümbülcük pulcuqlarıdır. Burada isə daha yaxından görə bilərsiniz sümbülün öz quruluşunda sümbülcük pulcuqlarını. Arpanın 30-dan artıq növü vardır ki, bu 30-dan artıq növün yalnız biri hordium sativum mədəni halda becərilir. Yerdə qalan, yabanı halda olan arpalar isə mədəni arpa içərisində qarışıq formasında tapılır. Azərbaycanda yabanı arpanın 8,5 növü yayılmışdır. Burada yabanı arpaların təsvirini görürük. Hordium bulbosum, hordium leperinium, hordium spontaneum, hordium jubatum, hordium murinium. Arpanın yarım növləri. Arpanın yarım növləri sümbülün sıxlığına görə, sümbülcüklərin büzülüşünə görə 3 yarım növə bölünür. Çox cərgəli arpalar, hordium vulgari, qarışıq keçid cərgəli arpalar, hordium intermedium, 2 cərgəli arpalar, hordium distikum. Çox cərgəli arpalar da sümbül oxu üzərində sümbülcüklərin sıxlığına görə özü 2 qrupa bölünür. Düzgün olan çox cərgəli arpalar, düzgün olmayan çox cərgəli arpalar. Düzgün olan çox cərgəli arpalarda sümbül oxu üzərində yerləşən sümbülcüklərin hər elə bil üçü şaqoli xətt üzrə düzülür.
En kəsikdən baxdıqda isə onlar 6 güşəli ulduza bənzəyir və yaxud ona 6 yüzlü arpalarda deyilir. Düzgün olmayan çox cərgəli arpalarda isə 3 sümbülcükdən elə bir kənarda ortada yerləşənlər sabit qalır. Kənarda yerləşənlər həm bir-birinə, həm də sümbül oxuna yaxınlaşdığına görə təxmin elə bil bu formada en kəsikdən baxdıqda 4 güşəli ulduza bənzəyir, ona 4 özlü arpa da deyilir. 2 cərgəli arpalar. İki cərgəli arpalar da özləri elə bil, üç sümbülcükdən ortada olan inkişaf edərəkdən verir, kənarda olan sümbülcüklər isə rudimentləşərək məhsul vermir. Rudimentləşmə dərəcəsinə görə də iki cərgəli arpalar iki qrupa bölünür. Nutansiya qrupu, defsentiya qrupu. İki cərgəli arpalarda dedik ki, bir sümbülcük elə bil, ortada olan sümbülcük inkişaf edərəkdən verir, kənarda olan sümbülcüklər isə inkişaf etmir. Kənarda olan sümbülcüklər isə inkişaf etmir. Burada şəkildə aydın göstərə bilərik sizə ki, kənarda olan sümbülcüklər, inkişaf etməyən sümbülcüklər sümbül oxunun üzərində cərgə formasında düzülür. Dedik, biz inkişaf etməyən sümbülcüklərin rudimentləşməsinə görə iki qrupa bölünür. Nutansiya və defsentiya. Nutansiya qrupunda, yarım növündə, ortada yerləşən, yəni inkişaf etməyən sümbülcüklərdə çiçək pulcuqları, sümbülcük pulcuqları və həmçinin erkəkçiyin tozuq kisəsi də inkişaf edir. Ancaq defsentiya yarım qrupunda isə, kənarda, yəni bu inkişaf etməyən sümbülcüklərdə yalnız sümbülcük pulcuqları inkişaf edir. Bəzən isə çox rudimentləşmiş halda çiçək pulcuqlarına rast gəlmək olur. Qarışıq və yaxud da keçik cərgəli arpalar. Biz qeyd etdik ki, çox cərgəli arpalarda 6 sümbülcüyün hər biri inkişaf edir. Yəni 3-1 buğumda, 3-1 buğumda. 2 cərgəli arpalarda isə 6 ilə sümbülcükdən ikisi inkişaf edir. 2 ilə 6 arasında qalan, yəni 3-4-5 sümbülcük inkişaf edənlər isə qarışıq və ya keçik cərgəli arpalar adlanır. Burada isə təsvirlərinə baxa bilərik ki, bax, bu hissədə şəkilə diqqətlə baxası olsanız, burada 6 sümbülcüyün hər birini saymaq olur. Bu, o deməkdir ki, düzgün olan çox cərgəli arpadır. Burada da yenə düzgün olan çox cərgəli arpa və 2 cərgəli arpa verilib. Düzgün olan çox cərgəli arpadır, 2 cərgəli arpa. Burada da görə bilərsiniz, inkişaf etməyən sümbülcüklər bir-birinə elə bil, yan tərəflərdən düzülür. 2 cərgəli arpadır. Burada bax, nutansiya qrupuna aid olan 2 cərgəli arpadır. Bu şəkildə diqqətdən fikir versəz, burada inkişaf etməyən sümbülcüklər daha sümbülün özünə yaxın formadadır. Ancaq digərlərində, məsələn, burada olduğu kimi nazik olduqda defsentiya qrupuna daxildir. Bu da ən kəsikdən, yəni baxanda formasıdır çox cərgəli və 2 cərgəli arpanın. Burada isə 2 cərgəli arpa görünür. Görürsünüz, rudimentləşməsi çox diqqət cəlb eləyib. Qarışıq arpalardır və çox cərgəli arpalardır. Burada da qeyd olunubdur sümbülcüklərin inkişaf etməsi və rudimentləşməsi. Yenə eyni ilə 2 cərgəli arpalar, çox cərgəli arpalardır. Aşağıda yerləşənlər isə qarışıq və ya keçik cərgəli arpalardır. Arpanın növ müxtəliflik əlamətləri. Arpanın növ müxtəliflik əlamətləri buğdada olduğu kimi 5 yerə bölünür. Dənin pərdəliyi, pərdəli və çılpaq dənli olur. Sümbülün qılçıqlığı, qılçıqların quruluşu qılçıqsız və qılçıqlı, qılçıqsız və pərli. Qılçıqların dişliliyi başdan başa dişli olur, aşağı hissəsi hamar olur, yaxud zəif dişli olur. Sümbülün rəngi sarı, qara, bozuntul, qara olur. Sümbülün sıxlığı isə sıx və seyrək olur. Arpada sümbülün sıxlığı dedikdə, sümbülün 4 cm-ində olan üzücüklərin sayı nəzərdə tutulur. 4 cm-də 7-14 sümbül varsa da bu seyrək sümbül adlanır. 15-30 arası sümbülcük varsa da bu sıx sümbül adlanır. Burada isə arpanın dəninin pərdəli və pərdəsiz formaları, yəni çılpaq formalarını görürük. Buğdalarda bizim əksər rast gəldiyimiz dənlərin forması çılpaq dənli olur. Arpalarda isə ən çox rast gəlinən, yəni bizim rast gəldiyimiz örtülü dənlər olur. Burada isə həm örtülü, həm çılpaq dənli arpa toxumları göstərilmişdir. Sümbülün qılçıqları dedik qılçıqlı, qılçıqsız və pərdli olur. Qılçıqlı sümbül, arpa sümbülü göstərilmişdir, qılçıqsız arpa sümbülləri və pərli sümbül nümunəsi göstərilmişdir. Buğdada olduğu kimi, arpada da növ müxtəlifliyi cədvəllə təyin olunur. Təyin etmək üçün isə baxırıq sümbülümüzə. Sümbülümüzə baxırıq.
İlk 4 cm'de olan üzüklərin sayını sayırıq. Əgər 7-14 arası dəyişirsə, seyrək götürürük. 15-30 arası olursa, sıx götürürük. Bizim əlimizdə olan sümbüllərimiz seyrək olduğu üçün sıxlıq seçdik, seyrək. Sümbülün rənginə baxırıq, sarı rəngdədir. İkinci əlamətimiz rəngi sarı rəng. Qılçıqlı, qılçıqsız olmağı, sümbülümüz qılçıqlı olduğu üçün qılçıqlıdır. Daha sonra qılçıqlara baxırıq. Qılçıqlarımız başdan başa dişli olduğu üçün dişli əlaməti seçirik və dənimiz bayaq göstərdiyimiz kimi pərdəlidir. Yəni çiçək pulcuqları dənə yapışıqdır. Pərdəli növ seçirik. Olur növ müxtəlifimiz palidium. Digər növ müxtəlifliklərinin hamısına Azərbaycanda rast gəlinir. İki cərgəli arpalarda da eyni ilə növ müxtəlifliyi cədvəldə olduğu kimi təyin olunur. Sümbülü götürük, 4 cm-də olan sümbülücükləri sayırıq. Yenə 14-ə qədərdirsə seyrək, 15-dən 30-a qədərdirsə də sıx olur. Bizdə sümbülümüz seyrək olduğu üçün seçdik sümbülün sıxlığı seyrək olur. Sümbülün rəngi sarı rəngdədir, görünür burada. Qılçıqları, yəni qılçıqlarda görünür ki, qılçıqlıdır sümbülümüz. Dişliliyi isə əlimizdən baxırıq, dişlidir. Dənin pərdəliyi isə dənlər pərdəlidir. Yəni, sümbülcük, çiçək pulcuqları dənə yapışıq formalıdır. Bu isə demək olur ki, mutans növ müxtəlifliyinə aiddir. Burada görünən bütün növ müxtəliflikləri Azərbaycanda yayılmışdır. Ancaq bu növ müxtəlifliklərindən ən çox əkinlərdə istifadə olunan palidium növ müxtəlifliyidir. Palidium növ müxtəlifliyi bütün zonalarda əkilə bilir. Palidiumdan sonra ikinci yeri tutan mutans növ müxtəlifliyidir. Mutans növ müxtəlifliyi isə dağlıq və dağətəyi zonalarda becərilir. Aran zonalarda isə palidium əkinlərində qarışıq kimi rast gəlinir. Üçüncü yerdə isə sümbülü qara, qılçıqları boz sarımtıl rəngdə olan negropalidium növ müxtəlifliyi tutur ki, ona da aran bölgələrində palidium növ müxtəlifliyin içərisində qarışıq kimi rast gəlmək olur. Burada isə yenə sümbüllərimizin quruluşunu görürsünüz. Hansı ki, növ müxtəliflikləri. Bizdə burada materialımız çox olmadığı üçün şəkillərinə salmışam növ müxtəlifliyinin rənglərinə görə fərqli olanlar, iki cərgəli, çox cərgəli olanlardan, iki cərgəli arpa dənləri ilə bir yerdə. Daha sonra növ müxtəlifliklərindən danışdıq. İndi isə arpanın əsas sort əlamətlərindən danışaq. Arpanın əsas sort əlamətləri məhsulun yüksək olmasını ilə bir müəyyən etmək üçün sort əlamətlərindən istifadə olunur. Arpanın sort əlamətləri 6 qrupa bölünür. Sümbülünün forması, sümbülün uzunluğu, sümbülünün sıxlığı, qılçıqlarının uzunluğu, çiçək pulcuğunun qılçığa keçməsi, dəninin əsasının çıxıntısı. Sümbüllərin forması ən kəsinin adi gözlə baxdıqda müəyyən olunur. Piramida formalı olanlar, silindir formalı, topuz formalı. Arpada bu formaya rast gəlmir, ancaq buğda da topuz formalısını biz qeyd etmişdik. İyivari formalılar, yumurtavari formalılar. Daha sonra sümbülün ən kəsinin quruluşuna görə sortlar 3 qrupa bölünür. Sümbülü romb formalı olanlar, yəni burada gördüyünüz kimi, oxun üzərində yan sümbülcüklər sümbülün yuxarı hissəsində həmişə, orta hissəsində isə bəzən bir cərgə düzülür. Eyni zamanda sümbülün ikinci yarısı yastı olduğu üçün ən kəsi romb formalıdır. Daha sonra kvadrat formalı. Kvadrat formalı sümbülün ən kəsində kvadrat forma olur. Yan sümbülcüklər bir-birinə yaxın, iki cərgədə düzülərək aydın seçilən bir yan bir üst təşkil edir. Enliyinə görə isə üst tərəfə bərabər yaxud ondan azacaq ensiz olur. Düzbucaqlı formalı sümbülün ən kəsi düzbucaqlı formada alır. Bu, ondan irəli gəlir ki, sümbülün yan tərəfləri üst tərəfindən nisbətən ensiz olur. Burada isə həmin təsvirlər romb formalı, kvadrat formalı və düzbucaq formalı sümbüllər görünür. Daha sonra sümbülün uzunluğu. Arpada sümbülün uzunluğu sabit olmasa da, müəyyən amplitud arasında dəyişir. Uzun sümbüllər 9-12 cm, orta sümbüllər 7-9 cm, qısa sümbüllər isə 5-6 cm əhatə edir. Daha sonra sümbülün sıxlığı. Bayaq da qeyd etdik ki, sümbülün sıxlığı 4 cm-də olan üzücüklərin sayına görə müəyyən olunur. Burada isə şərt olaraq 3 qrupa bölünür. Seyrək sümbülü, sümbül oxunun 4 cm-ində 9,9 üzücük yerləşir. Orta sıxlıqda olanlar 4 cm-də 10,5 üzücük yerləşir. Daha sonra sıx sümbüllərdə isə 4 cm-də 11-dən çox üzücük yerləşir.
Burada isə həmin sümüllərin şəkilləri sıx, seyrək olmasına görə şəkilləri verilmişdir. Qılçıqların uzunluğu. Qılçıqların uzunluğu hər sortun sümbülünə əsasən təyin edilir. 3 qrupa bölünür. Qılçıqları uzun olan sümbülündən 1.5 dəfə uzun, qılçıqları orta uzunluqda olan sümbülündən bir qədər uzun, qılçıqları qısa olan sümbülünə bərabər yaxud ondan azacaq qısa olanlar. Çiçək pulcuğunun qılçığa keçməsi. Çiçək pulcuğunun qılçığa keçməsi tədricən keçid olur, kəskin keçid olur, bir də enli keçid olur. Tədricən keçid qılçığın əsasının enli olur, yuxarıya doğru keçdikcə tədricən nazilir. Kəskin keçid qılçığın əsası çox nazik olduğuna görə çiçək pulcuğunun sonuna birləşmiş borunandırır. Enli keçiddə qılçığın əsası enli olmaqla əyri zəif boru kimi görünür. Burada isə görə bilərsiniz kəskin keçid, tədricən keçid və enli keçid. Dənin əsasının çıxıntısı. Dənin əsasının çıxıntısı dəni götürürük. Nazik elə bil bu alt hissədən basanda dənimizin əsasının çıxıntısını görə bilərik. Dənin əsasının çıxıntısı isə öz növbəsində keçə kimi tüklü və yaxud da tüksüz çılpaq olur. Burada dənin əsasının çıxıntısı görünmüşdür. Sağda görünən şəkilimiz tüklü şəkillərdir, solda görünən isə keçə formalı olan dənin əsasının çıxıntısıdır. Arpada dənin forması buğdadakına nisbətən fərqləndirmək olur. Bir, qısa dəyirmi formalı olanlar, uzun sov formalı olanlar və uzun dənlər. Burada isə şəkillərdə görünür, çox cərgəli və iki cərgəli arpalarda, arpalara misaldır. İndi isə arpanın növ müxtəlifliyindən, sort əlamətlərindən danışdıq. Arpanın ən çox istifadə olunan sortlarından sizə məlumat vermək istəyərdim. Qarabağ 7 arpa sortu. Sort Azərbaycan Elmi Tədqiqat Əkinçilik İnstitutunun Tərtər Bölgə Təcrübə Stansiyasında dünya kolleksiyasının kütləvi seçmə yolu ilə alınmışdır. Ümumi xüsusiyyətləri sortun boyu 87-106 cm-dir. Ona görə yatmaya davamlıdır. Vegetasiya müddəti 167-211 gündür. Növ müxtəlifliyi nutansdır. Sümbülləri iki cərgəli, qılçıqlı, küləşi sarıdır. Sümbülün uzunluğu və sıxlığı ortadır, dəni orta irilikdə və sarı rəngdədir. Məhsuldarlığı isə Tərtər Bölgə Təcrübə Stansiyasında 3 illik orta məhsuldarlığı 5,3 tondur hektarda. Sort məhsuldardır, potensial məhsullardığı 5-6 ton olur hektara. Dənin keyfiyyəti 1000 ədəd dəninin çəkisi 40-41 qramdır, dəndə zülalın miqdarı 10-11% təşkil edir. Xəstəlik və iqlim şəraitinə davamlılığına görə pas və unuşi xəstəliyi ilə zəif dərəcədə sirayətlənir, sürmə xəstəliyinə davamlıdır, qışlama yaxşı keçir. Becərmə bölgələri və sələfləri Qarabağ düzənliyi və Respublikanın digər suvarılan bölgələrində becərilməsi təklif olunur. Sortun suvarma şəraiti üçün ən yaxşı sələfi cərgəlası becərilən bitkilər hesab olunur. Vegetasiya müddəti isə oktyabrın 2-ci yarısı, noyabrın 1-ci 10 günlüyündə istifadə olunur. Səpin üçün isə hektarda 3-3,5 milyon cücərmə qabiliyyəti olan toxum səpilməsi məsləhətdir. Gecikmə zamanı isə bu rəqəm 10% artırıla bilər. Daha sonra Qarabağ 21 sortu. Sort Azərbaycan Elmi Tədqiqat Əkinçilik İnstitutunun Tərtər Bölgə Təcrübə Stansiyasının yerli 2 cərgəli arpa hibridlərinin poliploidiyası fərdi seçmə yolu alınmışdır. Boyu 88-100 cm-dir, yatmaya davamlıdır, vegetasiya müddəti 170-200 gündür, Qarabağ 7 sortundan 3-5 gün daha tez yetişir. Növ müxtəlifliyi nutansdır, sümbülü iki cərgəldir, qılçıqlı, küləşi sarıdır, sümbülün uzunluğu və sıxlığı ortadır, dəni və iri sarı rəngdədir. Məhsuldarlığı hektarda 6,17 tondur, yəni hektara 6,17 tondur. Qarabağ sortundan 0,64 ton daha çoxdur məhsuldarlığı. Potensial məhsuldarlığı isə 5,5-6,5 ton hektara dəyişir. Zulalının faizi 11-12%-dir, minədət dəninin kütləsi 44-50
qram arasında dəyişir. Pas və unlu şey xəstəlikləri zəif dərəcəyə sirayətlənir. Sürmə xəstəliyinə qarşı davamlıdır. Sortun qışlaması yaxşıdır. Becərmə bölgələri yenə Qarabağ düzənliyi və eyni zamanda Respublikanın digər suvarılan bölgələri üçün becərilməsi təklif olunur. Sortun suvarma şərtinə ən yaxşı sələfləri cərgə arası becərilən bitkilər hesabı olunur. Optimal səpim müddəti oktyabrın 2-ci yarısı, noyabrın 1-ci 10 günlüyündədir. Hektarda 3-3,5 milyon cücərmə qabiliyyəti olan toxum əkilməsi məsləhət görülür. Gecikmə zamanı eyni ilə 10% artırmaq lazımdır bu miqdarı. Qarabağ 23 sortu. Mənşəyi eyni ilə Azərbaycan Elmi Tədqiqat Əkinçiliyi İnstitutu Tərtər Təcrübə Stansiyası Qarabağ arpa Qarabağ 7 arpa sortunun Almanya mənşəli Danilo sortu ilə növlər arası hibridləşmə yolu ilə alınmışdır. Ümumi xüsusiyyəti boyu qısa 81-83 cm-dir. Vegetasiya müddəti 171 gündür. Növ müxtəlifliyi erektumdur. Sümbülü orta uzunluqda açıq sarı rənglidir. İyi şəkilli və orta sıxlıqdadır. Qılçıqları uzun, dağılan, xırda, dişli və açıq sarı rəngdədir. Dəni iri, yumurtavari formada açıq sarı rənglidir. Məhsuldarlığı hektarda 6,2 ton olmaqla digər arpalardan 0,6 ton daha çoxdur məhsuldarlığı. Potensial məhsuldarlıq isə hektarda 6,5-7 ton təşkil edir. Min ədəd dəninin çəkisi 45-49 qramdır. Zülalının faizi 11,5-12,7%-dir. Xəstəlik və iqlim şəraitinə davamlılığına görə sort pas və sürmə xəstəliklərinə davamlı unlu şeyhə orta həssasdır. Sortun qışlaması yaxşıdır. Becərmə bölgələri sort suvarma və dağətəyi bölgələrin becərməsi məsləhət görülür. Ən yaxşı sələf suvarma şərtinin cərgərası becərilən bitkilər, nəmlik təmin edilmiş, dəmiyyədə isə qara herikdir. Səpim müddəti oktyabrın 3-cü 10 günlüyündə noyabrın ilk 10 günlüyünə təsadüf edir. Hektara səpin norması 2,5-3 milyon cücərmə qabiliyyəti olan toxumlardır. Yaz səpinlərində isə 3,5-4 milyon olmaqla təşkil edir. Cəllabat 19. Mənşəyi Azərbaycan Elmi Tədqiqat və Əkinçilik İnstitutunun Cəllabat Bölgə Təcrübə Stansiyasında İngiltərə mənşəli iki cərgəli arpa genotiplərin çox qatlı kütləvi seçmə yolu ilə alınmışdır. Sort intensiv tipli olub yatmaya davamlıdır. Boyu 90-100 cm-dir. Vegetasiya müddəti 177-184 gündür. Sortun rayonlaşmış digər sortlardan 5-8 gün daha tez yetişir. Boruya çıxma dövrü bitkilərin yarpaqların rəngi açıq yaşlıdır. Növ müxtəlifliyi nutansdır. Sümbülün uzunluğu və sıxlığı ortadır. Sümbülcük pulcuğunun uzun zəif davamlıdır. Qılçıqları orta sarı rəngli, kobud və zəif dalğalıdır. Məhsuldarlığı Cəllabat Bölgə Təcrübə Stansiyasının sortunun 3 illik orta məhsuldarlığı 4,21 ton hektarda olmuşdur. Standart sortdan hektara 1,45 ton artıq məhsul vermişdir. Potensial məhsuldarlığı dəmiyyə şəraitində 6,5-7 ton olmuşdur hektara. Dənin min ədəd dənin kütləsi 40-44 qramdır. Zülalının faizi 11-12% arasında dəyişir. Pas və unlu şey xəstəliklərlə zəif dərəcədə sirayətlənir. Sort sürmə xəstəliklərinə davamlıdır, quraqlığa davamlıdır, qışlaması yaxşı keçir. Becərmə bölgəsi Cənub Muğam bölgəsi və Respublikanın digər dəmiyyə bölgələrinin becərməsi tövsiyə olunur. Səpim müddəti optimal səpim müddəti oktyabrın 3-cü yarısı 3-cü 10 günlüyündə və noyabrın 1-ci 10 günlüyündə əhatə edir. Daha sonra səpin norması hektarda 3,5 milyon cücərmə qabiliyyəti olan toxumlardır. Cəlilabad 19 sortunun 140 hektara 140 kilo əkinlə kaliy, fosfor, azot 45 kilogram olduqda daha yüksək məhsuldarlıq əldə olunmuşdur. Qarabağ 22 sortu Azərbaycan Elmi Tədqiqat Əkinçilik İnstitutunun Tərtər Bölgə Təcrübə Stansiyasında arpanın dünya kolleksiyasının çox qatlı fərdi seçmə yolu ilə alınmışdır. Ümumi xüsusiyyətləri yatmaya davamlıdır, boyu 85-97 cm-dir, vegetasiya müddəti 193-210 gündür, növ müxtəlifliyi nutansdır, boruya çıxma dövrünə bitkinin rəngi açıq yaşıl rənglidir, sümbülün uzunluğu və sıxlığı ortadır, sümbülcük pulcuğu orta uzunluqdadır, qılçıqları qismən uzundur. Məhsuldarlığı hektarda 70-75 cm təşkil edir. Dənin keyfiyyəti min ədəd dənin çəkisi 42 qramdır. Zülalının miqdarı 12,5-13,5% arası dəyişir. Xəstəlik və iqlim şəraitinə davamlılığı pas xəstəliklərinə olduqca az sirayətlənir.
unlu şehvə sürmə xəstəliklərinə davamlı duza quraqlığa davamlıdır. Becərməsi Qarabağ düzənliyi və Şirvan bölgəsi və Respublikanın digər bölgələrində suvarılan və dəmiyə bölgələr üçün becərilə bilər. Səpin müddəti oktyabrın ikinci yarısında və noyabrın birinci 10 günlüyündə əkilə bilər. Məhsuldarlığı hektarda 3-3,5 milyon cücərmə qabiliyyəti olan toxumlardır. Yenə gecikmiş səpinlərdə bu normanı 10% də artırmaq olar. Qarabağ 33. Sortun mənşəyi Ermi Tədqiqat Əkinçilik İnstitutunun Tərdər bölgəsinin təcrübə stansiyasındandır. Vegetasiya müddəti 187 gündür, yatmaya davamlıdır, boynun uzunluğu 85-90 gün təşkil edir. Növ müxtəlifliyi erektumdur, sümbül orta uzunluqdadır, 6-10-5 cm təşkil edir. Bir sümbüldə dənlərin sayı 29-31-ə qədər olur. Qılçıqları açıq sarı rəngdə, uzun, zəif dişçikli və dağınıqdır. Sort təcrübə bölgəsi stansiyasında suvarmada orta məhsuldarlığı 5,7 ton olmuşdur. Qarabağ 7 sortundan 0,8 ton çoxdur. Sortun potensial məhsuldarlığı isə 6,6,5 ton olmuşdur hektarda. Becərilmə bölgələrinə görə sort suvarılan və nəmlik təmin olunmuş dəmiyə bölgələrinin becərilməsi məsləhət görülür. Ən yaxşı sələflər suvarma şəraitində cərgərası becərilən bitkilər, nəmlik təmin olunmuş dəmiyədən isə herikdir. Səpin müddəti eyni ilə oktyabrın 3-cü yarısında, noyabrın 1-ci 10 günlüyündə istifadə olunur. Səpin norması 2,5-3 milyon cücərmə qabiliyyəti olan toxumlardır. Yazlıq səpinlərdə isə 3,5-4 milyon cücərmə qabiliyyəti olan toxumlardan istifadə olunur. Qürbətli 48, mənşəyi Azərbaycan Elmi Tədqiqat Əkinçilik İnstitutunun Qobustan bölgə təcrübə stansiyasıdır. Vegetasiya müddəti 230-240 gündür, yatmaya davamlıdır, boyu 90-110 cm arasında dəyişir, növ müxtəlifliyi palidiumdur, sümbün orta uzunluqdadır, 6-10-5-7 cm, açıq sarı rəngdə və orta sıxlıqdadır. Sümbüldə dənlərin sayı 40-45 arasında dəyişir. Sortun potensial məhsuldarlığı 5 ton olmuşdur hektarda. Dənində zülalı miqdarı 12,5-13,5% təşkil edir. Min ədəd dəninin çəkisi 46-48 qram olmuşdur. Xəstəlik və zərər vericilər davamlığı isə sort qonur və pas bərk sürmə xəstəliklərinə, unlu şehləkəli hemitospor xəstəliklərinə qarşı orta davamlıdır. Sort şaxtaya və quraqlığa davamlıdır. Becərilmə bölgələri sortun nəmliklə təmin olunmamış dəmiyə şəraitinə malik dağlıq və dağətəyi bölgələrdə becərilir. Optimal səpin müddəti oktyabrın 1-ci və 2-ci 10 günlüyü aralığında dəyişir. Səpin norması hektarda 3-3,5 milyon ton təşkil edir. Gecikmiş səpinlərdə isə 10-15% artıq cücərmə qabiliyyəti olan toxumlar səpilə bilər. Baharlı arpa sortu. Mənşəyi payızlıq çox cərgəli arpa sortlarını icarda introduksiya olunmuş Lihani 03 nümunəsində çox qatlı kütləvi seçmə yolu ilə alınmışdır. Orta boyludur, 95-100 cm-dir, yatmaya davamlıdır. Vegetasiya müddəti 182 gündür. Bu digər rayonlaşdırılmış sortlardan 5-6 gün daha çoxdur. Növ müxtəlifliyi palidiumdur. Sümbülü silindir formada olub düz orta irlikdədir. 8-9 cm təşkil edir. Sümbüldə olan dənlərin miqdarı 54-60 cm-dir. Məhsuldarlığı 3-3,4 tondur hektarda, min ədəd dəninin çəkisi 46-48-dir, potensial məhsuldarlığı isə 6,5-7 ton təşkil edir, zülalın faizi 10,7-11% arasında dəyişir, sort, sarı və qonur pas, sürmə və unlu şey xəstəliklərinin orta dərəcədə davamlıdır, standart müqayisədə tez yetişəndir, yaz yay quraqlığından qaçar. Sortun becərilməsi üçün Cənubi Muğam bölgəsi Respublikanın digər dəmiyə və suvarma bölgələrinin becərilməsi təklif olunur. Optimal səpin müddəti oktyabrın 3-cü və noyabrın 1-ci 10 günlüyü üçündür. Hektarda 3-3,5 milyon cücərmə qabiliyyəti olan toxumlardan istifadə olunur. Bəyanətli arpa sortu, bəyanətli arpa sortu da Elmi Tədqiqat Əkinçilik İnstitutunun Qobustan bölgə təcrübə stansiyası şəraitində introduksiya olmuş payızlıq arpanın beynəlxalq müşahidə epitomiklərinin iki cərgəli arpa
Genotiplərin kütləvi seçməsi ilə aparılmışdır. Boyu 96-108 cm-dir. Yatmağa davamlıdır. Vegetasiya müddəti 234-237 gündür. Bu, digər rayonlaşmış sortlardan Cəlilabad 19 sortundan 3-4 gün tez yetişməsini gətirib çıxarır. Növ müxtəlifliyi nutansdır. Sümbülü orta uzunluqdadır. 8-8,5 cm arasında dəyişir. Dənlərin sayı 30-35 arasında dəyişir. Məhsuldarlığı isə məhsuldarlığı hektarda 4,66 ton olmuşdur. Cəlilabad 19 sortundan 0,92 ton çoxdur. Sortun potensial məhsuldarlığı 5,5 ton təşkil edir. Dənin keyfiyyəti minədət dənin 42-48 qramdır. Zülalın miqdarı 13-13,2% arasında dəyişir. Təbii və həmçinin süni sirayətlənmə formalarının sarı pasa orta pas, unlu şeh və toz sürmə xəstəliklərinə qarşı davamdır. Becərmə bölgələri sortun nəmliliklə təmin olunmuş dağlıq və dağətəyi dəmiyə bölgələrdə becərməsi məsləhət görülür. Ən yaxşı sərəflər quraq dəmiyə şəraitinə qara və birilik heriklərdir. Səpin müddəti becərmə bölgələrində oktyabrın 1-ci və 2-ci 10 günlüyüdür. Səpin norması isə hektarda 2,5-3 milyon cücərmə qabiliyyəti olan toxumlar təxmini 140-150 kg arası dəyişən, yazlıq səpinlərdə isə 3,5-4 milyon arasında dəyişir. Bu isə 160-170 kg çəki demək olur. Sadiq arpa sortu. İki cərgəli arpa sortunu Azərbaycan Elmi Tədqiqat Əkinçilik İnstitutunun təcrübə stansiyasından introduksiya olunmuş arpa 3 nümunəsinin fərdi seçmə yolu ilə alınmışdır. Sort qısa boyludur, 80 cm, yatmağa davamlıdır. Vegetasiya müddəti rayonlaşmış sortlardan 3-4 gün tez olmaqla 186-190 günü əhatə edir. Sümbül oxunun uzunluğu 13-15 cm təşkil olunmuşdur. Sortun məhsuldarlığı 3,15 ton olmuşdur hektarda. Bu isə digər, yəni Cəlilabad 19 sortundan 0,139 ton yüksək olmuşdur. Potensial məhsuldarlıq isə 4,5-5,5 ton əhatə etmişdir. Min ədəd dənin çəkisi 42 qramdır. Zülalın faizi 11,3% arasında dəyişir. Xəstəlik və iqlim şəraitinə davamlılığı. Pas xəstəliklərinə davamlı, unlu şeh və septorioz xəstəliklərinə zəif sürətlənir. Becərilmə bölgələri və sələfləri Respublikanın nəmlik az təmin edilmiş, aran və dağətəyi bölgələrində becərməsi məsləhət görünür. Səpin müddəti oktyabrın 3-cü 10 günlüyündə və noyabrın 3-cü 10 günlüyü arasında hesab edilir. Potensial məhsuldarlığı hektarda 3,5 ton olmaq cücərmə qabiliyyəti olan məhsullarla əhatə olunur. Biz arpanın sortlarından danışdıq, indi isə arpanın hibridindən danışaq. Əvvəllər biz qeyd edirdik ki, arpa hibridləşmir, ancaq növ daxili çarpazlaşmalarda olur. Ancaq Tritrodeum arpa ilə buğdanın çarpazlaşmasından alınmış yeni bir hibriddir. İspanya Milli Tədqiqat Şurası 1970-ci ildən bəri inkişaf etdirdiyi məhsul 30 ildən çox müddətdə tədqiqat olunan Tritrodeum ənənəvi hibridləşmə texnikası ilə bərk buğda, yəni Triticum durum və yabanı arpadan Hordeum Chiliens istehsal olunur və Tritrodeum toxumunun keyfiyyəti durum yetişdirilməsində gen mənbəyi hesab olunur. 2013-cü il aprelindən Barcelona Universitetinin nəzdində aparılan Agraşi şirkət tərəfindən taxılın satışını həyata keçirmək üçün bazara çıxardılmışdır. Portuqaliya, İspanya, Fransa, İtaliya və Türkiyədə təxminən 1300 hektar sahədə əkilmişdir. Daha az su istifadə edərək buğda ilə müqayisədə isti və quraqlığa davamlılığı daha yaxşıdır. Bu suya qənaət edən xüsusiyyətinə görə Ecovi Intelligent tərəfindən təşkil edən 2018 davamlı qida mükafatlarını davamlı ingredient üçün ilk mükafatını qazanmışdır. Burada isə onun alınma sxemi verilmişdir. Şili arpası, yəni yabanı arpa, xromosom sayı 14, tritkum durum, yəni bərk buğdan xromosom sayı isə 28-dir. Burada çarpazlaşma nəticəsində biz bilirik ki, meyoz zamanı cinsi xromosomlarda xromosom sayı 2 dəfə azalır. Yəni, normalda bizə arpadan 14 xromosomdan 7 qamet verməlidir, buğdada isə 28-dən 14 qamet verməlidir. Biz bu nəsili aldıqda, yəni 7 ilə 10,
14'ün çarpazlaşmasından alınan 21 xromosomlu nümunəmiz dövsüz olduğu üçün ondan məhsul almaq mümkün deyil. Biz onu, əgər nəsil almışıqsa, kalxitsin maddəsində saxlayaraq, ikinci elə bil əkin zamanı ondan artıq döllü nəsil almış olaraq, yəni məhsul almış ola bilərik və yaxud da arpa ilə buğdanı elə çiçəyin üzərində erkəklik və dişiciyini diploid sayı çatdıraraq, yəni qametlərdən 14 gəlməsini təşkil edərək 42 xromosomlu tiritodermum ala bilərik. Tiritodermumun adının özü də yuxarıda qeyd olunub. Tirit cum latınca buğda deməkdir, hordium arpa deməkdir. Arpa buğdanın ilk elə bir hecasını, arpanın isə sonuncu hecalarını birləşdirərək yeni buğda və arpa hibridi əldə olunmuşdur. Buğda və arpa hibridinin əsas xüsusiyyətləri bundan ibarət ola bilər ki, tiritodermum suvarma olmadan təbii yağışlarla böyüyür, quraqlığa, soyuq hava və pis torpaq şəraitinin müqaviməti kimi üstünlük aqronomik xüsusiyyətləri əlavə olaraq tərkibində lutein, həzm olunan gluten, sistin və lifli quruluşa malikdir. Tiritodermum unundan buğda nisbətən daha çox yağ turşusu, oleyin turşusu vardır. Bu, ürək damar xəstəlikləri inkişaf riskindən qorunmasını təmin edir. Yəni, buğdadan 3 qat daha çox olan sistin adlı amin turşusu bədənin zərərli toksinlərdən təmizləyir. Beynin qaraciyərin və ağciyərin alkoqol, dərman və siqaret zərərlərindən qoruduğu məlumdur. Bu sistem amin turşusunun katarak kolon xərçəngi və ağciyər xərçəngiyə qarşı qorucu xüsusiyyətlərə sahib olduğu da bilinir. Bundan əlavə tiritodermum qızıl-sarı rəng götürən və göz sağlamlığında mühüm rol oynayan, UV şüalarının zərərli təsirlərindən qoruyan və antioksantdır. Xüsusiyyəti isə göz yaşını gecikdirən, lutein də zəngindir. Burada isə çörəyinin rəngi sarı rəngdə olur, çörəyi və ununun şəkili göstərilmişdir. Avropa ölkələrində və Türkiyədə tiritodermumun unundan satılır. İnternetdə mən baxdım, 5 kilosu 21 euro arasında dəyişir qiyməti. Daha sonra arpa ilə yekunlaşdıq, indi isə keçirik tirtikaliyə. Tirtikaliyədə tirtium hordium kimi hibriddir. Necə hibrid? Buğda və çovdar hibriddir. Tirtikaliya yeni dənli taxılı bitkisidir. Böyük məhsuldarlıq potensiala fərqlənir. Buğda və çovdar hibrid olduğunu qeyd etdik. Dənində 15-18% zülal var. Bu zülal faizi buğdadan 1-1.5% çox, çovdardan isə 3-3.5% çox olmuşdur. Onundan 20-30% buğda onunla qatdıqda yaxşı çörək alınır. Tirtikaliyanın küləşində heyvandarlıqda yeyin və döşünə kimi istifadə olunur. Burada tirtikaliyanın şəkli göstərilmişdir. Bu formada da sümbüllərinə baxa bilərsiniz. Tirtikaliya sümbülləridir. Tirtikaliya bişkinlər fəsiləsinin birinci qrup dənli taxılı bitkisidir. Kök sistemi saçaqlı, rüşeyni və buğun kökləri vardır. Gövdəsi boş buğumlar, 4-6 buğumdan ibarətdir. Yarpağı iri, enli, mum təbəqəsi ilə örtülüdür. Sümbülün quruluşuna görə buğdadan uzun, çovdardan qısadır. Sümbülü 2-6 çiçəklidir, öz-özünə tozlanandır, ancaq çarpazda tozlana bilir. Natural kütləsi buğdadan azdır. Biz dedik ki, tirtikaliya buğda və çovdar hibrididir. Hibridin nə olduğunu keçən dərsimizdə qeyd etmişdik. Bir və ya daha artıq valideyn formanın çarpazlaşması ilə alınan nəsillə hibrid nəsil deyil, hibridləşmə deyilir, alınan nəsil isə hibrid nəsil adlanır. Dedi, buğda ilə çovdar hibrididir. Tirtikaliya buğdadan və çovdardan ən müsbət xüsusiyyətlər özündə cəmləmişdir. Buğdadan sümbülün çiçəkliyini, dənin keyfiyyətini, çovdardan isə xəstəliyə, zərərvericiliyə qarşı davamlılığı, göbələ xəstəliyinə qarşı davamlılıq, gövdəsini, sümbülün uzunluğunu, kök sisteminin güclü olmasını almışdır. Burada isə çovdarı, buğdanı, çovdarı və tirtikaliyini görürsünüz ki, yəni valideyn formalarını və birinci şəkil buğda, üçüncü şəkil çovdar, bu ikisindən alınan nəslimiz isə tirtikaliyidir. Məhsuldarlığına görə də buğda və çovdardan daha çoxdur. Xəstəliyə, zərərvericiliyə davamlılığı, dənin keyfiyyətinə görə də hər iki valideyn formanın ən müsbət xüsusiyyətlərini özündə toplamışdır. Mövcud olan tirtikaliya formaları, tirtikaliya dedik yeni cins olduğu üçün, onun yarım növləri vardır. Oktaploid 56 xromosomlu, heksaploid 42 xromosomlu, tetraploid 28 xromosomlu. Bu xromosomlara görə qruplaşdırmanı alimlər müxtəlif cür təsnif etmişdir. Tirtikaliya dedik latınca
buğdanın və sekali çovdarın birləşməsindən alınmışdır. 1935-ci ildə Lin Shao və Eller tərəfindən təklif olunmuşdur. 3 genetik qrupa bölünməsi. Daha sonra isə Shuilin sadə ləbi təsnifatı vardır. Tirtikale Aestin Forme yumşaq buğda çovdar hibridi, Tirtikale Durum Forme bərk buğda çovdar hibridi, Tirtikale Tispisgeis 3 növlü, yəni 3 növ bitkinin yumşaq buğdanın çovdarın və bərk buğdanın çarpazlaşmasından alınmış 3-cü formadır. Burada isə yenə bayaqki göstərmiş hibriddəki kimi çarpazlaşma sxemi vermişdir. Eyni qaydada ya çiçək daxilində xromosomları 2 dəfə artırırıq və yaxud kalxitin maddəsində saxlayaraq xromosomların sayını artırıb döllü nəsil əldə edə bilərik. Tirtikalenin burada valideyn formaları ilə bir göstərilmişdir şəkil olaraq. Tirtikum durum, Tirtikum durumla sekaliyan çarpazlaşmasından tirtikali alınmışdır. Ən çox sahələrdə istifadə olunan tirtikali valideyn forması bərk buğda olandır. Burada isə həmin ilə belə valideyn formaların və tirtikalinin özünün dənələrinin şəkli verilmişdir. Tirtikalinin çörəyi göstərilmişdir. Tirtikalinin təcrübə tarlasından bir görünüşdür bu. Biz dedikdir, tirtikalinin 42 xromosomlu olanı bərk buğda ilə çovdarın çarpazlaşmasıdır. 56 xromosomlu olanı yumşaq buğda ilə çovdarın çarpazlaşmasıdır. 28 xromosomlu olanı isə bərk buğda ilə çovdarın, daha sonra isə həmin alınmış hibridin yumşaq buğda ilə çarpazlaşmasından alınmışdır. Burada göstərir tirtikalinin sortları. Tirtikalinin burada olandan da artıq sortları vardır. Müəyyən bir qismini qeyd etmişik. Qismət, Samur, Şirvan, Ləyaqətli, Amfidiploid 60, Amfidiploid 206 tirtikali sortları. Birinci başlayaq öz sahəmizdə olan, yəni Azərbaycan Aqrar Universitetinin genə fonduna yerləşən tirtikali qismət sortuna. Qismət sortunun müəllifi Azərbaycan Dövlət Aqrar Universitetinin bitkiçilik kafedrasının naməlum bitki sortu ilə qılçıqlı bir buğda sortunun çarpazlaşmasından alınmışdır. Sortun hündürlüyü orta boylu və qışa yatmağa dərin tökülməsinə davamlı və tez yetişəndir. Qılçıqları orta uzunluqda kobud çıxıntılır. Dənin mütləq kütləsi 50-55 qramdır. Min ədəd dəninin kütləsi 45-50 qram arasında dəyişir. Dənində şüşəvarili 48%-dir, sulalın miqdarı isə 12.5-13.5% olmuşdur. 100 qramında unun çörək həcmi 500 cm-dir. Ümumi çörək bişirmə qiymətləndirməsi 2.7 ballıq sistemlə hesab olunur. Xəstəlik ekstremal amillər davamlılığı təbii və həmçinin süni sirayətlənmə formalarında sarı və qonur pas, unlu şeyh və sürmə xəstəliklərinə qarşı tam davamlıdır. Sortun qışa davamlılığı yüksək, quraqlığa davamlılığı orta, yerə yatmaya davamlıdır. Dəniz sümbülləri cücərmə müşahidə olmuşdur. Optimal səpim müddəti oktyabrın axırı, noyabrın ilk yarım günlüyündə təsadüf olunur. Lakin gecikmiş əkinlərdə yaz əkinlərində də istifadə etmək olur. Səpim norması hektarda 4.5-5 milyon cücərmə qabiliyyəti olan toxumlardır. Gecikmiş səpimlərdə isə bu miqdar 10% artırmaq lazımdır. Daha sonra Samur, Əkinçilik İnstitutunun müəllifi olduğu bir sortdur. Ən çox sahələrdə becərilən samur sortudur. Boyu 115-126-dır, yatmaya davamlıdır, dən tökülməsinə davamlıdır. Qılçıqları orta uzunluqda, sümbülü uzun, sıx və qılçıqlıdır. Dənlərin, bir sümbülə dənlərin sayı 55-65 ədəd təşkil edir. Min ədəd dəninin çəkisi 45-50 qramdır. Orta məhsuldarlığı 69,9 sentner təşkil edir. Dənində şüvarilik 48% arasındadır. Zülalı isə 11,6-13,3% arasında dəyişir. 100 qram unundan alınan çörəyin həcmi 500 cm-dir. Ümumi çörək bişirməsi isə qismət sortunda olduğu kimi 2,7 ballıq sistemdə qiymətləndirilir. Pas və unlu şey sürmə xəstəliklər tam davamlıdır. Qonur pas xəstəliklə qismən sirayətlənir. Quraqlığa yüksək dərəcədə qışa orta səviyyədə davamlıdır. Becərilən bölgələr dağlıq, dağətəyi və aran bölgələrində becərilmə üçün təklif olunur. Becərilməsi optimal səpim müddəti oktyabr və noyabr ayları yaz və təmir səpimlər üçün mart ayına qədər hesab olunur. Optimal səpini isə 4-4,5 milyon cücərmə qabiliyyəti olan toxumlardır. Daha sonra Şirvan sortu. Ümumiyyətlə
Ümumi xarakteri sort ekoloji plastikdir, boyu 120-125 cm-dir, yerə yatmaya, dərin tökülməsinə tam davamlıdır, döyülməsi asan və tez yetişəndir. Kollanması yüksəkdir, sümbülün uzunluğu 10-12 cm arasında dəyişir, bir sümbülə dənlərin sayı 60-70-dən arasında olur, 1000 ədəd dəninin çəkisi, 1000 ədəd dəninin çəkisi 45-50 qramdır. Dəndə zülalın miqdarı 12,5-13,5% arasında dəyişir. Yüksək formalarda 14. Klei kabinası 15-22,4% arasındadır. Yüksək agrofonda isə 28% arasında olmuşdur. Xəstəlikləri və ekstremal amilləri davamlılığı təbii və həmçinin süni sirayətlənmə formalarında sarı və qonur pas, unlu şeyh və sürmə xəstəliklərinin qarşı tam davamlıdır. Becərilmə bölgələri sortun suvarılan və nəmlik təmin olunmuş dəmiyə bölgədə becərilməsi məsləhət görülür. Səpim müddəti, optimal səpim müddəti oktyabr və noyabr ayları üçün nəzərdə tutulub. Hektarda 4,5 milyon cücərmə qabiliyyəti olan toxumlar əkilməsi məsləhətdir. O isə 190-210 kilogram arasında dəyişir. Ləyaqətli 2 drop 17 tirtkali sortu. Azərbaycan Elmi Tədqiqat Əkinçilik İnstitutunun ləyaqətli 17 tirtkali sortundan fərdi seçməklə alınmışdır. Sortun ümumi xüsusiyyəti qısa boyludur, 102-105 cm-dir boyu. Vegetasiya müddəti 210-215 gündür. Yarım payızlıqdır, kollanması yaxşıdır, boruya çıxma fazlasının bitki gümüşü rənglidir. Potensial məhsuldarlığı hektarda 65-70 sentiner əhatə edir. 1000 ədəd dəninin çəkisi 39-43 qramdır. Dənində zülalın miqdarı 13,5% arasında dəyişir. Past, unlu şey sürmə və digər xəstəliklərə davamlıdır. Şoran və şorəkə torpaqlar digər dənli bitkilərə nisbətən çox məhsuldardır. Sort dağətəyə və dağlıq sonlarda becərmək üçün təklif olunur. Optimal səpim müddəti oktyabrın axırı, noyabrın ilk 10 günlüyü üçün nəzərdə tutulmuşdur. Potensial məhsullar, yəni səpim üçün norması 4,5-5 milyon cücərmə qabiliyyəti olan toxumlardır. Amfidiploid 206, Ukrayna Elmi Tədqiqat Bitkiçilik Seleksiya və Genetika İnstitutuna yaradılmış sortdur. Mənşəyi çöl ekoloji qrupuna aiddir. Orta müddətdə yetişir. Gövdəsinin küləşi yoğundur. Yarpaqları və sümbülü iridir. Sümbülcük mum təbəqəsli örtülmüşdür. Axırıncı buğumu sümbülün altından çovdarda olduğu kimi güclü tüklüdür. Bitki 110-115 cm olub, 1000 ədəd dəninin çəkisi 41-55 qram arasındadır. Dəni iri uzun soğudur, qışa və quraqlığa orta dərəcədə, yatmağa isə davamlıdır. Xəstəliklərə tutulmur, yüksək məhsuldarlığı hektarda 70-75 cm əhatə edir. Amfidiploid 60. Ukrayna Elmi Tədqiqat Bitkiçilik Seleksiya və Genetika İnstitutunda olmuş bitki 85-100 cm hündürlükdə olur, orta müddətdə yetişir, yatmaya davamlıdır, növ müxtəlifi lütesindir, vegetasiya müddəti 272-289 gündür, gövdəsi möhkəmdir, yarpaqları sümbülü iridir, yaşıl halda mum təbəqəsilə örtülmüşdür, dəni oval kimi uzunsov iridir, 1000 ədəd dəninin kütləsi 45-50 qramdır, quraqlığa, şaxtaya, yatmaya və sürmə xəstəliyinə qarşı davamlıdır. Yaxşı agrotexniki şəraitdə hektarda 75-85 sentiner olmaqla məhsul verir. Burada isə fərqli elə bil tirtikaliya sortları göstərmişik. Yazlıq və payızlıq tirtikaliyalərdir. Yemlik tirtikaliyanın şəklidir. Amfidiploid Mironovski 4 sortu, yeni tirtikaliya sortu Nemçinovski 56, payızlıq tirtikali alma sortunun təsviri verilmişdir, tirtikaliya zəmisinin şəklidir. Mövzumuz burada yekunlaşır, əlavə nəsə sualınız olarsa yaza bilərsiniz, cavablandırarıq. Diqqətiniz üçün təşəkkürlər.